Biz bir saat önce informasiya vermiştik ki, Rusya sülh məramlıları əraziyə səs gücləndiricilər gətirmişlər. Amma həmin səs gücləndiricilərin nə məqsədlə gətirildiyi və nə üçün istifadə ediləcəyini bilmirdi. Artıq bilirik, 4 gündür burada aksiyalar keçirilir. Ərazilərimizdəki qanunsuz istismarların, yataqlardakı qanunsuz istismarların qarşısının alınması ekoloji terora yox deyir buradakı aksiya iştirakçıları. Əvəzində isə Rusya sülh məramlıları ümumiyyətlə üzərinə düşən misiyanı yerinə yetirmək əvəzinə bura səs gücləndiricilər gətiriblər və həmin səs gücləndirici vasitəsilə özlərinə məxsus olan musiqiləri səsləndirirlər. Sanki buradakı vəziyyəti hansısa formada dəyişməyə çalışırlar və fikir verin, səs gücləndiricilərin olduğu istiqamətdə ətrafına toplaşanların üzərindəki ifadələr və onların orada yaratdıqları vəziyyət başqa bir istiqamətə yönəldilir. Bundan paralel olaraq, cavab olaraq bu aksiyaların keçirildiyi nöqtədə təbii ki, 4 gün öncədən quraşdırılan bizim quraşdırdığımız səs gücləndiricilər də var idi. Artıq bizim musiqinin səsi qarşı tərəfin sülh məramların musiqisinin səsini demək olar ki, yox edib, yəni onların musiqisinin səsini eşitmək olmur və fikir verin, aksiya iştirakçıları necə bir atmosfer yaşanır və qarşı tərəfə öz iradlarını, ümumiyyətlə öz şüarlarını səsləndirirlər. Bəli, sülh məramlılar 4 gündür bura yığışan, bura toplaşan yüzlərlə vətəndaşın, yüzlərlə fəalın tələblərini yerinə yetirmək əvəzinə bax bu formada aksiyanı sanki başqa bir səmtə, başqa bir istiqamətə yönətməyə çalışırlar. İndi Çınar əmən operatorumuzdan xahiş edirəm ki, ətrafı, ərazini daha yaxşı göstərsin. Fikir verin, bizim musiqinin səsi və o səs təbii ki, qürur verici bir səsdir. Qarşı tərəfin musiqisinin səsi ümumiyyətlə çıxmır və çalışırlar ki, hansısa formada bizim musiqinin səsini hansısa formada üstələyəndir. Sizlər bu da təbii ki, mümkün olası deyil. Biz burada, yəni bura toplaşan fəallar azad formada, dinç formada aksiyalarını keçirirlər. Ümumiyyətlə, müxtəlif şüarlar səsləndirirlər. Musiqilərimiz səslənir. Baxın, səs gücləndiricinin ətrafındakı Rusiya sülh məramlıları isə nə edəcəklərini, ümumiyyətlə, vəziyyəti necə dəyişəcəklərini, prosesə necə təsir edəcəklərini bu yollara axtarırlar sanki. İndi operasyon yüksək rütbəli zabitlər də var ərazidə. Az ki, 4 gün öncə onlar bura yaxınlaşmışdı, sualları cavabsız qoymuşdu. İlham, digər istiqamətdə, baxın, orada beton maniyələrin arxasında yüksək rütbəliləri toplaşıb, ora bir araya toplaşıblar, məsləhət məşvərət gedir. Məsləhətlərin orada danışıqların nədən ibarət olduğundan bağlı bizim hər hansı bir fikrimiz, bir məlumatımız yoxdur. Amma ortaqdakı indiki vəziyyət təbii ki, burada səsləndirilən şüarların, ümumiyyətlə tələblərin yerinə yetirilməyəcəyinə bir işarədir sanki. Dəri izləyirik və gündüz son məlumatları çatdırır. Xahiş edəcəm, bəli, biz görüntüləri yaxından izlədik və rusul məramları da özlərinə məxsus şəkildə güya özlərinə məxsus şəkildə bu etiraz aksiyasını sakitləşdirməyə çalışırlar. Amma necə ki elə digər istiqamətlərdə məsələni daha da qızışdırırlar. Buyur Gündüz, buyur eşidək səni, buyur eşidirik səni. Çınar, artıq onlar başqa bir variantları yoxdur təbii ki. Artıq onlar musiqinin səsini tamamilə kəsdilər. Yəni nə qədər çalışdılar ki, musiqinin səsini yüksəltsinlər, nəsə bir şey eləməyə çalışırlar və bu məntiqsiz bir yanaşmadır təbii ki, indiki vəziyyətdə. Dayandırdılar musiqini və kənara çəkiliblər. Mən nə söhbət gedir orada, nə danışıqlar gedir bilmirik. Baxın, ortalıqda o tərəf bu tərəf gəzən yüksək rütbəliləri var, gəl edir, digər tərəfə gedir, qayıdır və
ve burada ne baş verir? Onların ümumiyyətlə məqsədi nədən ibarətdir? Biz bununla bağlı hər hansı bir fikir, hər hansı bir informasiya verə bilmirik. Çünki burada bir məntiqsiz bir vəziyyət, məntiqsiz bir situasiya yaşanır. Təbii ki, Rusiya sülh məramlılarının vəzifəsi burada onların konkret olaraq öhdəliklər üzərinə düşən işi yerinə yetirmək əvəzinə bax bu cür hərəkətlər, bax bu cür məntiqsiz davranışlarını nümayiş etdirirlər. Bəli, Azərbaycanın 44 günlük vətən müharibəsində bütün dünya tanıdı. Azərbaycanın gücünü, Azərbaycanın qüdrətini, Azərbaycan ordusunun necə bir güclük ordu olduğunu təbii ki bütün dünya tanıdı. Onun ordunun ətrafında sıx birləşən xalqı isə bugün bura toplaşıb öz haqq səsini dünyaya çatdırır. Bugün bu aksiya iştirakçılarının, fəalların bura toplaşmaq məqsədi odur ki, Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdəki qanunsuz istismarın qarşısı alınsın. Bura toplaşan kütlə məhz bunu istəyir. Başqa bir şey istəmir. Müharibə istəmir. Başqa bir şey istəmir. Əllərində heç bir şey yoxdur. Sadəcə şüarlardır, dillərindəki şüarlardır. Qarşı tərəfin əlində isə silahlar və məntiqsiz davranışlar. Başqa bunun bir adı yoxdur yəni. Operatörüm kadrolar göstersin. İlham gel çemelim. Bakın. Bura toplaşan kişiler sözünden geri dönesi değil. Tabii ki mövcud vəziyyət bunu demeye esas verir. Bu insanlar o vaxta qədər geri çəkiləcəklər ki, onların tələbləri, onların istədiyi yerinə yetəcək və qarşı tərəf öz vəzifəsini, öz üzərinə düşən missiyanı yerinə yetirməlidir. Başqa bunun bir çıxış yolu yoxdur. İnsanlar buradan heç yerə getmək niyyətində deyil. Soyuqlu hava, şaxtalı hava, bütün bu çətinliklər, heç bir şey, heç bir çətinlik, heç bir problem bu insanların, aksiya iştirakçılarının, fəalların buradan geri çəkiləcəyinə ümumiyyətlə təsir edəcək bir məqamlar yoxdur. Yaşa Azərbaycan! Yaşa! Yaşa! Yaşa Azərbaycan! Ayırmaz! Təsəvvür edin, 4 gündür, 4 gündür, artıq 4-cü gündür. Bu insanlar yuxu yatmır, bu insanlar dincəlmir, bu insanlar istirahat eləmir. Amma dayanmadan, dayanmadan, yorulmadan eyni şüarları ümumiyyətlə həmin şüarları səsləndirməyə davam edirlər. Mövcud təxribatların, mövcud qanunsuz istismarın, qanunsuzluqların qarşısının alınması üçün şüarlar səsləndirirlər. Yorulmurlar. İlham, İlham, İlham. İlham, bir dənə çək. Baxın, sülh məramların şəxsiyyəti arasında bir nəfər yaxınlaşır. Sol tərəfə, İlham, sol tərəfə. Deməli, əlində fotoaparat var. İndi həmin şəxs öz avtomobillərinin arxa tərəfinə keçdi. Biz indi buradan daha yaxşı görə bilmirik. Əlində fotoaparatla əraziyə daxil olur. Nəyi çəkəcəklər, nəyi göstərmək istəyəcəklər, biz onu bilmirik. Yol özləri bağlayıb, biz bura toplaşan aksiya iştirakçıları yolu bağlamayıb və burada Ermənistanın ümumiyyətlə erməni xalqının bir neçə vaxtı sosial şəbəkələrdə ümumiyyətlə təxribatlar törətməyə və dezinformasiya məlumatları yaymağa çalışırlar ki, güya aksiya iştirakçıları fəalları baxın, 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 operatorumuz göstərir. Həmin fotoaparatla görüntülər götürülür Rusiya sülh məramlarının. Bu görüntülərlə nəyi analiz eləməyə çalışırlar, nəyə, hansı məqsədə çatmaq istəyirlər biz bilmirik. Nədir burada baş verən, onu da başa düşə bilmirik. Azərbaycan! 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 Azərbaycan
Azərbaycan ayaqdır. Sərvətinə dayaqdır. Azərbaycan ayaqdır. Sərvətinə dayaqdır. Burada təbii ki heç bir qanunsuzluqdan bu aksiyanın keçirilməsində heç bir qanunsuzluqdan söhbət gedə bilməz. Beynəlxalq qaydalar çərçivəsində dinc şəkildə heç bir aqressiya nümayiş etdirilmədən bu aksiyalar davam etdirilir, bu aksiyalar keçirilir. Baxın, baxın, operatorumuz İlham Hikmətoğlu sola. İlham Azərbaycan ayaqdır. Sərvətdən ayaqdır. Baxın, bir hərəkətləmə var, bir hərəkətləmə var. Lap dərinliyə. Operatorum kameranı lap dərinliyə yaxınlaşdırsa hərbi maşınlarının yeni əraziyə bir hərbi maşın gəldi. Şəxsi heyət arası, şəxsi heyətdən Sülməramlar şəxsi heyətindən bir neçə nəfər yaxınlaşdı və ərazidə bir fotoqraf yox, iki fotoaparat işlədən əllərində iki fotoaparat olan biz hərbiçini görürük. Modul tipli yataqxanalarından çıxıb həmin hərbi maşına doğru hərəkət var. Ortalıqda var, gəl edib, o tərəf bu tərəf gedib gələn isə rütbəcə digərlərinə yüksəkdir. Biz biraz uzaqdır deyə yaxından mən görə bilmirəm deyə rütbəsini deyə bilməyəcəm. Nəsə danışırlar, nə məsləhətləşirlər, nə qərara gəliblər biz deyə bilmirik. Amma bir məsələni dəyək deyə bilirik ki, 4 gün, artıq 4-cü gündür rəsmi bir məlumat, rəsmi bir müsahibə verəcək və bu insanların suallarını cavablandıracaq. Heç kəs əraziyə yaxınlaşmır. Baxın, silahlılar içərdən çıxdı və hərbi maşına doğru hərəkət edir. Həmin hərbi maşın isə üzü Xankəndi istiqamətinə hazırlaşır ki, hərəkətini davam elətdirsin. Azərbaycan vahiddir, sərbətinə sahiddir. Azərbaycan vahiddir, sərbətinə sahiddir. Bəli, Rasim, Çınarə, deməli biz ərazidəyik. Ümumiyyətlə, burada baş verən prosesləri anbaan gördüklərimizi, dəyişən vəziyyəti, dəqiq məlumatlar əldə edərək tamaşaçılarımıza çatdırmağa çalışacağıq.